Halva sənin evində bişmədikcə çox dadlı, şirin alınar, misalını 13 il əvvəl sınadım. Atam rəhmətə getdikdən sonra halva qəti yan ağzıma vurmuram. Halvanın amma bişirilməsini mükəmməl şəkildə bilirəm. Çünki 13 ildir ildə 3 dəfə, 4 dəfə halva çalıram. Umaclı halva üçün 4 stəkan un, um, 1 stəkan südü blendərə əlavə edib Üdrum. Baxın, heç umacı əl ilə tutmağa ehtiyac yoxdur. Blenderda o qədər gözəl şəkildə umad çıxır ki, özünüz belə mətl qalacaqsınız. Baxın, hazırdır artıq. Süd, südün əvəzinə sudan da istifadə edə bilərsiniz. Miqdarları video not bölümündə qeyd edəcəm hamısının. Umacı hazırladıqdan sonra səhrənin üzərinə sərirəm, bir gecə qalır, quruyur. Səhr durduqdan sonra iknöbə də şərbət hazırlayıram. 2 stəkan şəkər tozuna 1 stəkan soyuq su əlavə edib qaynamağa qoyuram vam atəşdə. Qaynaya düşdükdən ona qədər sayıb şərbətin altını söndürürəm. Yəni çox qaynatmayın şərbəti. Daha sonra şərbəti kənara qoyuram və başlayıram halvamı çalmağa. Bunun üçün 300 qram kərə yağını tavaya əlavə edirəm və yağın əriməsini gözləyirəm. Yəni yağı tam əritmirəm, dağ olmasını gözləyirəm. Yağ tam əridikdən sonra hazırladığım umacı yağın üzərinə əlavə edib orta atəşdə əlimi çəkmədən 40 dəqiqə ərzində umacı qovururam. Baxın. Əlinizi umacın üzərindən götürdüyünüz anda umacı yanacaq və halvanın həm dadı, həm görünüşü xoşa gələn olmayacaq. Yavaş-yavaş aranla, səbrlə halvana qarışdırıram. Baxın bu şəkildə və ta ki rəngi dəyişib öz yağını buraxana qədər. Baxın görürsüz, bu kvamda olduqda şərbəti əlavə edirəm. Şərbət soyuq halda mən əlavə edirəm. Həm hər zaman isti də əlavə edə bilərsən. Mən soyuq edirəm və tez-tez, tez-tez dolmadan yenə qatışdırıb, ə, qazın söndürürəm və həmən halvanı bişirdiyim tavadan ayrı soyuq bir qazana əlavə edirəm. Bunu ona görə edirəm ki, halvanın rəngi dəyişməsin. E, fikir verdisə, mən ə, duzdan başqa heçnə vurmadım, sar kök vurmadım. Həmişə sar kök vururdum, i mənə nəsə xoş olmurdu. Bu dəfə vurmadım, amma ideal bir halva hə, ərsəyə gəldi. Halvanın ideal olub olmadığını isə boşqaba yığdıqdan sonra birnə, əgər halvanın qrağında çox-çüzi miqdarda yağ yığılırsa, demək ki siz ideal halva çalmısınız. Allah hər zaman hər bir ailəyə, hamımıza şirin ağızla yeyiləcək toy halvası çalmağı uşağı dünyaya gələndə halva çalan bölgələrimiz var. Bax o cür halva çalmağı nəsib eləsin. İnşallah ki hamının ocağından ancaq toy büsəd səsi gəlsin.